yarısan kutuyum, yarısan kutuyum, yarısan susam pis boyusam kutuyum. Pesam bu bitsam, kırılırsam, pesam bu gidişlerim hepimizden. Bunlar hoş kıyırız tatsın, ben uyuyum, hani epesi astoy, o derimin var.
Yaxşılıq eləyəcəksən, yaxşılıq elədiyin sənə zərbə vuracaq. Bu qaydadır, mütləq. Mütləq bu olacaq. Çünki sənin xalisliyin belə yoxlanılmalıdır. Yaxşılıq elədiyin sənə zərbə vuranda ruhdan düşdünsə, deməli sən qurbətən illallah deyirdin ha. Bu yalan sözmüş. Sən necə imtihan edin? Sən ixlasın, xalisliyini harada imtihan eləsinlər? Bax, belə bir özünüz imtihan edin. Birinə yaxşılıq edirsiniz. Sənə də təşəkkür edirəm, qurban olum, çox sağ ol, filan. Bunu deməklə. Hə? Sənə müqabilində pislik elədiyi halda, eyni vəziyyətdə sənsə, sən xalis məndəsin. Yəni, sən heç bir fərq olmamalı sənsə. Allahla münasibət görürsün necə imtihan edin? Əgər onun sənə tərifi, saymamazlığı sənin üçün heç halva təsir göstərmirsə, sən xalis bəndəsən. Ona görə adam Allah yoluna qədəm qoyanda insanlarla imtihan olur.